canlısı qeyri-cinsi yolla çoxalır. Y canlısı cinsi yolla. Z isə həm qeyri-cinsi, həm də cinsi yolla çoxala bilir. Deməli, baxsaq, X-in yerində planari ola bilməz, hidra ola bilməz, mamar ola bilməz. Bu X ya bakteriyadır, digərləri aid deyil. Yəni, ya D, ya E-dəki bakteriyadır. İndi baxırıq, Y cinsi yolla çoxalır. Amfibilər cinsi yolla çoxalır. Doğrudur. Ancaq Z hidradır. Həm qeyri-cinsi, həm də cinsi yolla çoxalan. Ona görə cavabımız D variantı. 102-ci suala. Sxemdə bəzi hüceyrə bölünmələri əks olunub. Deməli, bir hüceyrədən 2 hüceyrə əmələ gəlirsə, bu mitozdur. Ancaq bir hüceyrədən 4 hüceyrə əmələ gəlirsə, bu isə meyoz prosesidir. İndi bizdən deyir ki, hansı proses verilmiş sxemlərin heç birinə uyğun deyil. Deməli, toyuqda gametogenez baş verir. Toyuqda X, Y-də cinsiyyət xromosomları ola bilər. Çünki burada toyuqlarda gametogenez, sonra protalda gametogenez. Protolda mitoz yolla gedir. Bəli, bu da ola bilər. Sonra yaşıl quş mamırında gametogenez. Bəli, ola bilər. İndi diqqətlə fikir verirsək, bu yumurtalıqda baş verən prosesdir. Çünki digər üçü yönəldici cisimcikdir, məhv olacaq, biri gametə çevriləcək. Dişi yulanda gametogenez. Söhbət dişidən söhbət gedirsə, burada da yumurtalıqda baş verəcək. Ancaq xoruzdakı gametogenez toxumluqda baş verir, yumurtalıqda baş verməz. Ona görə cavabımız Y variantıdır ki, burada Y variantı yanlışıdır. 103-cü suala baxaq. Deyir ki, sxemdə insanın 2 fərqli hüceyrəsinin bölünməsi nəticəsində əmələ gələn hüceyrələrdən birinin xromosom dəsti göstərilib. K və L üçün doğru olanı müəyyən edin. Deməli, K canlısı erkəkdir, yəni kişi orqanizminə məxsusdur insanda. L canlısı isə qadındır. İndi bizdən bu kişidə olan meyoz prosesini göstərir K-da. Çünki gamet əmələ gəlib. Ancaq L-dəki isə mitoz bölünmə zamanı somatik bölünmələrə aid bədən hüceyrələrdir. K bölünməsi somatik hüceyrələrdə gedir. Yanlışdır. K meyozdur. L bölünməsi yalnız ilkin cinsi hüceyrələrdə gedir. Biz deyə bilmərik ki, yalnız ilkin hüceyrələrdə, çünki digər bədən hüceyrələri də mitoz yolla bölünür. Ona görə bu ifadə də yanlışdır. K bölünməsinin müəyyən fazasında qütblərə 2 xromatidli tam xromosomlar çəkilir. Bəli, çünki meyoz bölünmənin anafaza mərhələsində, birinci anafazasında qütblərə 2 xromatidli tam xromosomlar çəkilir. Ona görə cavabımız C variantıdır. 104-cü sualda. Hansı proses nəticəsində fərd sayı artmaz? Penisil göbələyinin spor əmələ gəlməsi. Sporlar töküləcək, rütubətli nəmişlik yerə düşdükdə başlayacaq cücərməyə. Ona görə bu ifadə yanlışdır, yəni artar. Ağ planarində fragmentasiya zamanı fərd sayı artır. Maya göbələyində tumurcuqlanma zamanı artır. İnfizor tərliyin bölünməsi zamanı say artar. Ancaq kərtənkələnin quyruğunun regenerasiyası zamanı itirilmiş orqanın bərpası baş verir. Burada say olaraq artmır. 105-ci sualda. Cədvəldə verilmiş çoxalma üsullarına uyğun olan canlıları müəyyən edin. Fragmentasiya ilə çoxalır. Fragmentasiya ilə çoxalan ağ planaridir. X-a 1 yazaq. Sonra 2 yerə bölünmə vasitəsilə çoxalır. Adi əmöb. Y bərabərdir 5. Tumurcuqlanma yolu ilə, məsələn, çoxala bilər maya göbələyi. Z 3-dür. Sonra, vegetativ çoxalma bitkilərə məxsusdur, əksər bitkilərə, ona görə K-da 4-dür. Spor əmələ gətirmə ilə, məsələn, çoxala bilər mamırlar, qıcılar. Bunlara da aiddir F-ə 2. Digərliyin X1, Y5, Z3, K4, F2. Cavabımız C variantı. 106-cı sualda.
Çoxalma üsullarına əsasən uyğunluğu müəyyən edin. Fragmentasiya ilə çoxalır A planari. 2-yə bölünmə ilə çoxalar enfizor tərlik 5. Z. Tumurcuqlanma ilə çoxalar hidra. Vegetativ çoxalma inci çiçəyi. Spor əmələ gətirər qışı. F-də 2. X1, Y5, Z3, K4, F2. Cavab C variantı. 107-ci suala baxaq. Partogenez çoxalma ilə çiliklə çoxalma üçün ortaqdır. Partogenez cinsi çoxalmadır. Çiliklə çoxalma isə qeyri-cinsi çoxalmadır. Bunların fərqi odur ki, biri cinsi, biri qeyri-cinsi çoxalmadır. Amma oxşar cəhəti odur ki, hər ikisində bir fərd iştirak edir. İndi bizdən soruşur doğrunu. Çoxalmada bir fərdin iştirak etməsi. Bəli, elə cavabımız C variantıdır. 108-ci sualda. Ontogenezin parçalama dövründə 2 dəfə eninə istiqamətdə bölünmədən sonra əmələ gələn çox hüceyrəli rüşeym necə blastemerdən ibarət olar? İlk öncə bir zigot bölünür uzunluğa istiqamətdə 2 hüceyrəyə, sonra yenidən uzunluğa bölünmə keçirir 4 hüceyrə, sonra eninə, sonra uzunluğa 2 dəfə eninə dediyinə görə bir dəfə də eninə yazar 32. Rüşeym neçə blastomerdən ibarət olar? Baxın, bir eninə burada, bir eninə burada. Cavabımız 32. D variantı. 109-cu sualda. Çay xanısında posembryonal inkişafın başlanmasını səciyyələndirir. Deməli, posembryonal mərhələ başlayır qabıqdan rüşeymin çıxması zamanı. 110-cu sualda. Eyni budaq üzərində yerləşən eyni sortdan olan, lakin müxtəlif sortların tozcuqları ilə tozlanmış armudlar bir-birindən mütləq nə ilə fərqlənəcək? Deməli, eyni budaq üzərində yerləşiblər, eyni sortdan olan, lakin müxtəlif tozcuqların tozcuqları ilə bunlar mayalanma baş veribsə, heterozigotluq baş verəcək də, ona görə toxumlarına görə fərqlənəcək. Rənglərinə görə, dadlarına görə oxşar da ola bilərlər, fərqli də ola bilərlər, ancaq digər xüsusiyyətlərinə görə fərqlənə bilirlər. 111-ci sualda. Deməli, 2 evli bitkinin yalnız bir qisminin çiçəklərində tozcuq borusunun əmələ gəlməsini nə ilə izah etmək olar? Əgər bu bitki 2 evlidirsə, deməli, dişi çiçəklər bir bitkidə, erkək çiçəklər isə bir bitkidədir. Ayrı-ayrı bitkilərdədir çiçəklərin cinsiyyətləri. Və bizə tozcuq borusunun əmələ gəlməsi deyir. Tozcuq borusu dişi bitki üzərində, dişicik üzərində əmələ gəldiyinə görə, deməli, tozcuq dənəsinin cücərməsi və toxumun əmələ gəlməsinin yalnız dişi bitkidə getməsi ilə izah etmək olar. Doğrudur, elə A variantı. Çünki tozcuq dənəsi dişi bitkidə cücərir. 112-ci sualda. Deməli, çiçəkli bitkidə ikiqat mayalanma zamanı mayalanmada bilavasitə iştirak edən hüceyrələrin xromosom sayının cəmi 77-dir. Yumurta hüceyrənin xromosom sayı 21-dir. Deməli, N bərabərdir 21-ə. Spermlərin xromosom saylarının cəmi nə qədərdir? Deməli, 2N mərkəzi hüceyrədir. Mərkəzi hüceyrəmiz olacaq 42 xromosomlu. Və bunların mayalanmasının, bu yumurta hüceyrənin spermlə mayalanmasından, yəni N-in üzərinə gəlsək N 2N eləyir. 2N-in də üzərinə bir dənə spermlə mayalanmasından triploid endosperm əmələ gəlir. Bizə 2N-i 42 tapdıq, N isə 21-dir. İndi bunları toplayanda eləyir 63. 77-dən çıxırıq 63-ü. Cavabımız eləyir 14. Deməli, bu 14 2N-dir. Yəni, spermlərin cəmi 14-dür. N-imiz bərabərdir 7. Spermin xromosom sayıdır bu 7. Və bizdən spermlərin xromosom saylarının cəmini istədiyinə görə ikisində birlikdə 14 xromosom var. Cavab D variantı. 113-cü suala baxaq. Çiçəkli bitkidə ikiqat mayalanma zamanı mayalanmada bilavasitə iştirak edən hüceyrələrin xromosom saylarının cəmi 77-dir. Bayaqki sual kimi
Yumurta hüceyrənin xromosom sayı 21-dir. Deməli, dişi bitki eni 21-dirsə, bunun mərkəzi hüceyrəsi 42-dir. Biz tapdıq ki, buradan spermində xromosom dəsti 7-dir. Və bizdən bunların xromosom dəstini deyir. Dişi bitki 21, spermi isə birinci ata bitkini deyir. Ata bitki 7-dir, dişi isə ana bitki isə 21-dir. Cavabımız deməli diploid xromosom dəstini bizdən istəyir. Deməli o zaman 2N dişidə 42-dir. Erkəkdə isə 14-dür. Baxırıq, erkək 14, dişi 42. Cavabımız D variantı. 114-cü sual. Göstərilən orqanizmlərdən hansının əmələ gəlməsi zamanı yaranan nəslin fərdlərinin irsi məlumatı ana fərdi ilə tam oxşar olur? Yəni, burada söhbət o deməkdir ki, bilirsiniz ki, mayalanma nəticəsində əmələ gələn canlıda həm atanın, həm ananın xüsusiyyətlərini daşıyır. Çöl göyərçini, ada dovşanı, yexidna, xanı balığı, bunlar mayalanmış yumurtadan və yaxud plasentadan əmələ gəlirlər. Ancaq erkək bal arısı partogenez nəticəsində ana arının hüceyrəsinə yarandığına görə bunda yalnız ana arının xüsusiyyətlərini daşıyır. Cavab Y variantı. %115-ci sualda. Deməli, erkək heterogametliyə malikdir, yəni X, Y-dir. Diploid iki evli çiçəkli bitkinin cinsi çoxalması zamanı mərkəzi hüceyrənin mayalanmasında Y xromosomunu daşıyan sperm iştirak edərsə, yaranan toxumdan əmələ gələn bitki, deməli, bu qamet hazırlayarkən ya X hazırlayacaq, ya da Y spermi hazırlayacaq. Əgər Y xromosom dəstli spermi mayalanmada iştirak eləyəcəksə, erkək heterogamet olduğuna görə, deməli, bu bitki erkək olacaq. X cinsli spermi mayalanmada iştirak eləyərsə, o zaman dişi bitki əmələ gələcək. Və bizdən deyir ki, Y xromosomu daşıyan spermi mayalanmada iştirak etdiyinə görə, deməli, bu zigot Y xromosomu daşıdığına görə tozcuq dənəsi əmələ gələcək. Çünki erkək bitki inkişaf eləyəcək. Cavabımız A variantı. 116-cı sualda. Erkək fərdləri heterogamet olan diploid iki evli bitki, yenə də XY-dir. Bitkinin cinsi çoxalma prosesində mərkəzi hüceyrənin mayalanmasında X xromosomunu daşıyan spermi iştirak eləyərsə, deməli, bu bitkidən dişi bitki əmələ gələcək. XX. O zaman variantlara baxaq. Dişicikli çiçəklər olar. Bəli. 117-ci sualda. Zigotun parçalanması zamanı blastomerlərin sayının artması ilə onların ölçüləri arasındakı asılılıq qrafiki blastomerlərin ölçüsü sayı artacaq, ölçüləri isə azalacaq. Cavab A variantı. 118-ci suala baxaq. Deməli, cədvəldə öz-özünə tozlanan diploid xromosom dəstinə malik 4 müxtəlif çiçəkli bitkinin bir çiçəyində 2 qat mayalanma ilə bağlı məlumatlar göstərilib. Çiçəklər bir dişiciklidir. Yəni, bir toxumuna görə hesablanıb bunlar. İndi gəlin, baxaq. Burada deyir ki, 2 qat mayalanma nəticəsində əmələ gələn hüceyrələrin xromosom dəstlərinin cəmi 5N-dir. İştirak edən spermlərin sayı 2 spermi iştirak eləyib 5N. Bu diploid bitkidir. Sonra ikincidə 30, çünki 4 hüceyrə iştirak eləyir və diploid bitkidə 5N əmələ gəlir. Burada da yenə 4 hüceyrə iştirak eləyir. Yox, bir dəqiqə baxaq. Mayalanmada bilavasitə iştirak edən spermlərin sayı 12-dirsə, bölürük 2-yə, deməli 6 toxum əmələ gəlib. Və bu 6 toxumda o zaman biz hər toxumuda mayalanması üçün 5N. Bu da yenə diploid bitkidir. Sonra 10 spermi iştirak eləyibsə,
burada yine 5 toxum olacaq. 2'yə böləcəyik 5 toxum. 16 sperm iştirak edibsə, böləcəyik 2'yə 8 toxum. İndi bizdən verilənlərə əsasən nəyi söyləmək olmaz deyir. Y-in çiçəyində 6 mərkəzi hüceyrə mayalanmışdı. Doğrudur, çünki 6 toxumu var. Bu ifadə doğrudur. X-in çiçəyində yumurtacıqların sayı yumurtalıqların sayından çoxdur. Yox, bir toxum var. Burada yumurtacıq sayına yumurtalıq sayı bərabərdir və bizdən yanlışı istədiyinə görə B variantı. Gəlin o birisi variantları da oxuyaq. Z-in çiçəyindən çox toxumlu meyvə inkişaf edə bilər. Doğrudur, Z-də 8 toxum inkişaf edəcək. G-nin çiçəyində mayalanmadan 8 yumurta hüceyrə iştirak etmişdir. Doğrudur. Z-də 5, G-də 8. Doğrudur. Z-in çiçəyində mayalanmada 5 yumurta iştirak etmişdir. Bəli, 5 toxum olduğuna görə 5 dənə də yumurta hüceyrə iştirak edib. Cavabımız burada yanlışı istəyir, B variantıdır. 119-cu sualda hansı doğrudur? Toxumun ləpələri mərkəzi hüceyrədən inkişaf edir. Yox, 119-dur. Toxumun meyvə yanlığının daxili divarından əmələ gəlib. Toxum meyvə yanlığının daxili divarından əmələ gəlmədi. Zigotdan inkişaf eləyir. Toxumun rüşeymi zigotdan inkişaf eləyir. Bəli. Bu doğru fikirdir. 120-ci sualda hansı doğrudur? Toxumun ləpələri mərkəzi hüceyrədən inkişaf edir. Mərkəzi hüceyrədən endosperm inkişaf eləyir. Sonra toxumun meyvə yanlığının daxili divarından əmələ gəlib. Toxum meyvə yanlığının xeyr, bu ifadə də yanlışdır. Meyvə yanlığının daxili divarından toxumun çəyirdəyi əmələ gəlir. Ruşeym mayalanmış mərkəzi hüceyrədən əmələ gəlir. Xeyr, onun endosperm əmələ gəlir. Çəyirdək meyvə yanlığının tərkib hissəsidir. Bəli, çəyirdək meyvə yanlığının daxili daşlaşmış hissəsidir. D variantı cavabımız. 121-ci sual. Birinci nəsli yalnız dişilərdən ibarət olur. Bu, erkək bal arılarınındır. 122-ci sualda. Birinci nəslində erkək fərdlər olmur. Deməli, erkək bal arılarının, çünki bunlarda mayalanması nəticəsində dişi və erkək hüceyrələrin ancaq dişilər əmələ gəlirdi. 123-cü sualda. Kələmin meyvəsinin əmələ gəlməsində, buynuz meyvədir, meyvəsi, bilavasitə iştirak edənlərdən hansının sayı daha çoxdur? Buynuz meyvədir və kələmin meyvəsində çoxlu toxumlar var. Və bizdən soruşur ki, hansının sayı çoxdur? Erkək qametlərin sayı digərlərindən çox olacaq. Çünki 2 sperm iştirak eləyir, bir yumurta hüceyrə, bir mərkəzi hüceyrə və yaxud bir toxuma 2 sperm iştirak etdiyinə görə, digərlərinin nisbətinə görə erkək qametlərin sayı çox olacaq. 124-də turp bitkisinin meyvəsinin əmələ gəlməsində bilavasitə iştirak edənlərdən hansının sayı daha çoxdur? Yenə də erkək qametlərin sayı çox olacaq. 125-də öz-özünə tozlanan bitkidən bilavasitə 2 qat mayalanmada iştirak edən hüceyrələrin xromosom yığımı 25N-dir. Tozcuq dənəsindəki spermlərin xromosom yığımı nə qədər olar? Əgər bu bitki öz-özünə tozlanıbsa, deməli, normalda 4 hüceyrə mayalanır və 5N diploid bitkidə xromosom sayı alınır. Burada 25 N-dən söhbət gedir. Deməli, 2 burada sperm iştirak eləyib, bir yumurta hüceyrə, bir mərkəzi hüceyrə. Əgər 2 spermi biz 2 X götürsək, sonra 1 X yumurta hüceyrəni, 2 X da mərkəzi hüceyrəni götürüb 25N-ə bərabər eləyək. 5N-imiz bərabərdir 25-ə, 5 qismimiz 25N-ə, deməli, N-imiz də bərabərdir 5N-ə. Deməli, bu canlıda spermlərin xromosom yığımını deyil. Bir spermi tapdıq 5N-dir. Amma bizdən xromosom yığımını dedikdə 2 spermini soruşduğuna görə cavabımız 10. 126-cı məsələdə yenə də öz-özünə tozlanan bitki verib və bilavasitə 2 qat mayalanmada iştirak edən hüceyrələrin xromosom yığımı 25-dir. Deməli, 2 spermimiz 2 X götürək,
Mərkəzi hüceyrəmiz 2x-dır. Üzərinə gəlirik x yumurta hüceyrəni. Bərabər eləyirik 25n-ə. Buradan da 5x bərabərdir 25-dən, x bərabərdir 5n. Tapdıq ki, bir sperminin və yaxud bir yumurta hüceyrənin xromosom dəsti 5n-dir. Bizə yumurta hüceyrə və mərkəzi hüceyrənin birlikdə xromosom dəstini istəyir. Mərkəzi hüceyrənin üzərinə 5n yumurta hüceyrə, üzərinə 10n mərkəzi hüceyrəni gəldikdə cavabımız 15n. D variantı. 127-ci sualda dünyaya gələn əkizlərin sayı 4 ədəddir və mayalanmada iştirak edən bütün qametlərdəki X cinsi xromosomların sayı 1 ədəddir. Deməli, 1 ədəd X iştirak eləyib mayalanmada. O zaman digəri Y-dir və bunlar eyni yumurta əkizləridir. Bir ciftin daxilində 4 oğlan olub. Ona görə cavabımız A variantı. Cinsiyyətlərini soruşarsa. Sonra 128-ci sual. Deməli, bizə cift sayı verib 2 dənə ciftdir. Və deyir ki, somatik hüceyrəsinin bir nüvəsində 23 xromosom müxtəlifliyi. 23 xromosom müxtəlifliyi XX-də, yəni qadında olur. Olan əkizlərin sayı. İkisi qızdır. Bu əkizlərin. Somatik hüceyrəsinin bir nüvəsində 24 xromosom müxtəlifliyi olan əkizlərin sayı 1 ədəddir. Bir oğlan. Bu cədvələ əsasən bu əkizlərin yaranma prosesindən mayalanmada bilavasitə iştirak edən qametlərdəki cinsiyyət xromosomlarının sayını 2 qızdırsa, eyni yumurta əkizi olduğuna görə X, 2 dənə X iştirak edir. Oğlanda isə 1 X, 1 Y qameti iştirak edir. İndi gəlin, bizdə nə deyir? Mayalanmada bilavasitə iştirak edən qametlərdəki X və Y cinsiyyət xromosomlarının sayını istəyir. O zaman X-ı biz buradan tapaq. 3 X iştirak elədi. İkisi burada, biri burada. Bir ədəddə Y. 3-ün 1-ə nisbəti. Gəlin variantlara baxaq. 3, 1 cavabımız A variantı. 129-cu sualda. Deməli, diploid xromosom dəstinə malik olan günəbaxan bitkisində mayalanmadan bilavasitə əvvəl rüşeym kisəsində olan hüceyrələrin xromosom dəstlərinin cəmi 80N-dir. Normalda 8 hüceyrə olur və bunların ikisi birləşir mərkəzi hüceyrəni əmələ gətirdikdən sonra 7 hüceyrə var. Amma diploid bitkidə 8N olur. Bizə də burada günəbaxan bitkisindən söhbət getdiyinə görə bir toxuma 8N-dirsə, 80N-imiz 10 toxumdan, 10 çiçəkdən söhbət gedir. Və bu bitkidə maksimum neçə çiçəkdə tozlanma gedir? 10 çiçəkdə tozlanma gedib və mayalanmada neçə ədəd qamet iştirak edir? Rüşeymlər, spermlər rüşeym kisəsinə daxil olmayıb. Mayalanma bu toxuma aiddir. Qamet əmələ iştirak eləyib. Bir toxumun əmələ gəlməsində 3 qamet iştirak eləyir. 10 toxuma X bərabərdir 30. Cavabımız Y variantı. 130-cu sual. Kərtənkələ yumurtalığının yetişmə zonasında, kərtənkələ yumurtalığı deyirsə, kərtənkələnin dişi fərdindən söhbət gedir və dişi fərdi heterogametdir. Quşlarda və sürünənlərdə. Üzərinə yazıram ki, yumurtalıqda X, Y-də söhbət. 16 hüceyrədə qütblərə bir xromatidli xromosomlar çəkilib. Əgər bir hüceyrə başlanğıc hüceyrə daxil olursa, X, Y, bu X da Y-ə bölünür. Sonra həmin o X-lər də bölünür. X, Y və Y-ə. Bunların üçü yönəldici cisimcikdir, biri isə qametdir. Və bizə deyir ki, hüceyrədə meyoz prosesi keçirir. Meyoz prosesi zamanı bir xromatidli xromosomlar ikinci anafaza mərhələsində baş verir. Və burada əgər deməli 16 hüceyrədə qütblərə xromatidli xromosomlar çəkilir.
Deməli, iki hüceyrədən, ikinci anafazada bu iki hüceyrədən söhbət gedir. İki hüceyrədən qütblərə bir xromatilli xromosomlar çəkiləndə bir başlanğıc hüceyrə daxil olur. 16 hüceyrədən söhbət gedirsə, X tapdıq burada 8 başlanğıc hüceyrə yetişmə mərhələsinə daxil olub. Və 8 başlanğıc hüceyrə daxil olubsa, 8 ədəd qamet əmələ gəlib. İndi gəlin bizdən nə soruşur? Deyir ki, çəkilib və əmələ gələn qametlərin hamısı eyni cinsiyyət xromosomunu daşıyırsa, 8 qamet başlanğıc hüceyrədən 8 qamet əmələ gəlir. 24 yönləndirici cisimcik, yəni özündən 3 dəfə artıq. Əgər bunun hamısı, məsələn, X cinsiyyət xromosomu daşıyırsa, o zaman digərlərində 24-ün 16-sı Y-dir, 8-i X yönləndirici cisimcikdə. Və bizə deyir ki, neçə qamet alınıb, 8 qamet alınıb, neçə yönləndirici və yönləndirici cisimciklərdən neçəsində cinsiyyət xromosomu qametlərdə olduğu kimidir. Baxın, 8 ədəd X var, burada da qametdə 8 ədəd X var. Deməli, cavabımız 8, 8, C variantı. 131-ci suala baxaq. Deməli, qadında ciftin sayı verib, 3 ədəd cift var. Göbək ciyəsinin sayı da uşağın sayı deməkdir. 3 ədəd mən cift çəkirəm burada və göbək ciyəsi də 4 ədəddir. Mayalanmada iştirak edən qametlərdə Y cinsi xromosomun sayı 1 ədəddir. Tutaq ki, bu Y-dir. Bunu mayalayanda X yumurta hüceyrəsidir. Bu oğlan oldu. O zaman digərlərində Y yox imiş. Digərləri qızdır. XX-dir. Və bu qadının uşaqlarındakı döllərdə maksimum neçə erkək cinsiyyətli ola bilər? Əgər maksimum deyirsə, deməli bunlar ayrı yumurta əkizləri imiş. Bu oğlan eyni yumurta əkizləri imiş. 2 dənə oğlan var imiş. 2 oğlan ola bilər. O zaman bir qız burada, bir qız burada. Bu da qızdır, bu da qızdır. 2 qız, 2 oğlan. İndi bizə maksimum soruşduğuna görə 2 oğlan dünyaya gələ bilər maksimum. 132-ci sualda. Deməli, 3 cift sayı verib, yenə də çəkirəm 3 cifti. Və bizə deyir ki, göbək ciyəsinin sayı 4. Deməli, 4 uşaq dünyaya gəlib. Mayalanmada iştirak edən qametlərdə Y cinsi xromosomların sayı. Deməli, Y mayalayıb, bunu X-la birləşib, bu oğlandır. İndi mən bilmirəm, bu eyni yumurta əkizidir, yoxsa ayrı yumurta əkizidir. Deyir ki, bu qadının uşaqlığındakı döllərdən maksimum neçəsi dişi cinsiyyətli ola bilər? Əgər maksimum dişi soruşursa, o zaman əkizlərdən hər ikisi bunların qızdır, eyni yumurta əkizlərinin. Bu da XX-dir, qızdır, bu da qız. O zaman 2 qız, burada da bir qız dünyaya gələcək. X, X. Bu da oğlan, bir oğlan. İndi neçəsi dişi cinsiyyətli olacaq? O zaman 3 ədədi, bir qız burada, ikisi də eyni yumurta əkizi. 3 ədəd qız dünyaya gələcək. 133-cü sual. Deyir, hamilə qadın uşaqlığında yenə 3 cift çəkirəm. Və bu zaman mayalanmada iştirak edən qametlərdə Y cinsi xromosom. Bu Y X-da mayalanıb, bu oğlandır. Digərləri XX-dir. İndi bu qadının uşaqlığındakı döllərin somatit hüceyrələrinin hər döldən bir hüceyrə olmaqla bir nüvəsində cəmi minimum neçə X xromosomunun olduğunu müəyyən edin. Əgər bunlar minimum deyirsə bizə, o zaman biz oğlanı 2 ədəd götürməliyik ki, minimum olsun X. Əgər qızı X ədəd götürsək, hər qızda 2X olacaq deyə maksimum olacaq. 2 oğlan var. Bir qız budur, bir qız budur. Ayrı yumurta əkizləri var. Və bizə oğlan 2 ədəd olacaq, oğlanda 2 ədəd X. Üzərinə gəlirik. Bu qızların da hər birində 2 ədəd X var. Cəmi birlikdə 4X. Toplayanda 6X olacaq. Cavabımız B variantı. 134-cü sualda. Sxemdə onurğalı heyvanlarda
canlılarda cinsi çoxalma zamanı baş verən bəzi proseslər əks olunub. Deməli, bu meyoz prosesi keçirib qamet əmələ gəlib. Və qametlərin birləşməsindən mayalanma zamanı zigot əmələ gəlib. Ziqotun bölünməsindən mitoz yolla canlı əmələ gəlib. Hansı rəqəmlə göstərilmiş proses və proseslər bütün onurğalılarda bədən daxilində baş vermir. Yəni, həm meyoz, həm mitoz bədənin daxilində baş vermir. Meyoz prosesi bədən daxilində baş verə bilir. Qametlərin əmələ gəlməsi. Amma mayalanma və mayalanmadan sonraki inkişaf bütün onurğalılarda bədən daxilində baş verə bilməz. Məsələn, xaricdə mayalanma olan canlılarda, balıqlarda, suda qurda yaşayanlarda xarici mayalanmadır. Bu bədənin daxilində baş vermir. Ona görə baş verməyən ikinci və üçüncü mərhələdir B variantı. 135-ci sual. Toyuqda yetişmə zonasına, toyuqdursa XY-dir. Yetişmə zonasına 30 başlanğıc hüceyrə daxil olub. Deməli, 30 başlanğıc hüceyrədir. Müxtəlif cinsli xromosom daşıyan qametlər bərabər sayda yaranmışdır. Deməli, 30 qamet yaranır. Və bu 30 qametin 15-i X-dir, 15-i Y-dir. Bizi X cinsi xromosomu daşıyan neçə yönəldirici cisimcik soruşur. X yönləndirici cisimcik bərabərdir. Başlanğıc hüceyrənin üzərinə gəlirik. Biz Y qametin sayına. Burada 30 üzərinə 15 gəldikdə cavabımız 45. A variantı. Sonra 136-cı sualda. Oledeya bitkisinin endosperminin genotipi hansı ola bilər? Oledeyanın dişisi XX-dir. Erkək isə XY-dir. Endosperm mərkəzi hüceyrə, yəni bu XX olacaq. Spermində ya X olacaq, ya Y. Əgər X mayalayarsa, endosperm əmələ gələrsə, XX olar. Yox, Y mayalayarsa, 2X-in yanına Y yazacaq. Deməli, 1 ola bilər, bir də 3 ola bilər. Cavabımız A variantı. 137-ci sual. Deməli, bizə çiyələk bitkisi verir. Əgər dişi bitkidirsə, dişisi XY olur çiyələyin. Endospermi yaradan hüceyrə. Deməli, əgər bu hüceyrənin X-in bölünməsindən X qametlər, xromosom dəstli hüceyrələr alınacaq. Y ana hüceyrənin bölünməsini və yaxud Y. İndi əgər mərkəzi hüceyrəmiz bizim X olarsa, bunun spermləri yalnız X olacaq. Spermləri yumurta hüceyrəsi X ola bilər və yaxud Y ola bilər. İndi zigotu yaradan spermi bizə verib, bir mərkəzi hüceyrə endospermi yaradan mərkəzi hüceyrəmiz ola bilər XX və yaxud Y mərkəzi hüceyrəmiz. Spermi olacaq yalnız X. Deməli, bu nömrələrdir. Mərkəzi hüceyrəmiz XY ola bilməz. XX və YY olacaq. Spermi XX. Yumurta hüceyrəmiz ya X, ya Y olacaq. İndi baxaq burada variantlara. X, 2Y yox. 2X ola bilər ancaq. Y, X, Y. Deməli, 37-dən və yaxud Y, spermi X-dır. İkinci spermi. Yumurta hüceyrəni mayalayan da X olacaq. Cavabımız Y variantı. Yenə çiyələk bitkisi verib. Çiyələyin deməli cinsi xromosomları. Mərkəzi hüceyrəsi bayaqki kimi qeyd eləyək. Ya XX olacaq, ya da YY. Yəni Y hüceyrənin birləşmələrindən. Spermisi yalnız X olacaq. Yumurta hüceyrəsi ya X, ya Y ola bilər. Spermi isə yumurta hüceyrəni mayalayanda X. İndi gəlin, baxaq.
yumurta hüceyrə, mərkəzi hüceyrə idi. İlk gələn ya Y ya da X deməli dedik. X və yaxud Y. Bunu mayalayırdım. X spermi 2, yalnız X-lərə baxaq, 2-lərə. Yalnız X. O digər spermidə yalnız X olur. Buna görə cavabımız C variantı. Olideya bitkisində dişi bitki X-X-dir. Ona görə mərkəzi hüceyrə yalnız X-X olur. Spermi X da ola bilər, Y da ola bilər. Çünki erkək hüceyrələri X-Y-dir. Yumurta hüceyrəsi yalnız X olacaq. Digər spermidə ya X, ya Y ola bilər. İndi diqqətlə fikir versək, mərkəzi hüceyrə yalnız X-X seçirik biz. Yox, spermini biz biri göstərir X. İkinci yumurta hüceyrə yalnız X olacaq. X yalnız X. Və üçüncü deməli X Y deyil. X üçüncü də X ola bilər. Y variantı. %40-cı sualda. Deməli, kənaf bitkisi verib. Kənaf bitkisində dişisi homogametdir, yəni X-X-dir dişisi. O zaman mərkəzi hüceyrə X-X olacaq. Spermisi ya X olacaq, ya Y olacaq. Yumurta hüceyrəsi X olacaq, yenə spermi ya X, ya Y olacaq. Baxırıq ki, X, 2 Y ola bilər, 3 isə X-dir. Deməli, cavabımız A variantı doğrudur. 141-ci sualda şəkildə verilən proses nəyi öyrənməyə əsas verir? Bu şəkildə verilən proses ektoderma hüceyrəsinin altındakı mezoderma qatını çıxarıb, qarın mezoderması ilə yerini dəyişdikdə hüceyrədə, yəni bu canlıda 2 sinir borusu inkişaf edir. Bu deməkdir ki, rüşeyin vərəqindəki müəyyən qrup hüceyrələr digər hüceyrələrin inkişafını təmin edir. Cavabımız burada D variantı, müəyyən hüceyrə qruplarının digər hüceyrə qruplarının inkişafını təmin etməsini. 142-ci sualda aşağıdakılardan hansında həm meyoz gedər, həm də meyvə yaranar? Zəncirotunun dilcik şəkili çiçəyi. Bəli, dilcik şəkili çiçəklərində meyvə əmələ gəlir. Söyüdün yaşıl çiçəyi də dişi çiçək qrupudur, ona görə əmələ gələ bilər. 1-2. Günəbaxanın yalancı dilcik şəkili çiçəyində meyoz prosesi getmir. Sonra qarğıdalının süpürgə çiçək qrupunda meyoz prosesi gedir, ancaq meyvə əmələ gəlmir. Çünki erkək cinsi hüceyrələrdir, oradakı hüceyrələr. 143-cü sualda aşağıdakıların hansında həm meyoz gedər, həm də meyvə yaranar? Deməli, biz burada dişi çiçəklərə seçməliyik. Günəbaxanın boru şəkilli çiçəyi, bəli, əmələ gələr meyvə. Xiyarın erkəkcikli çiçəyində, xeyr, meyvə əmələ gəlməz. Qarğıdalının qıça çiçək qrupunda əmələ gələr. 1-3. 144-də aşağıdakılardan hansı düzgündür? Həzm sisteminə malik heterotrof orqanizmlərin əksəriyyətində ağız olur. Bəli, doğru ifadədir. İkinci, partogenez, qız, genezis doğulma deməkdir. Bəli. Yastı qurdlar hermafrodit olur. Bu da doğru fikirdir. Partogenezə yastı qurdlarda təsadüf edilir. Xeyr. Toxumlu bitkilərdə cinsi nəsil reduksiyaya uğrayıb. Bəli. Erkək və dişi qametin birləşməsi gametogenez adlanır, xeyr, mayalanma adlanır. Cavabımız 1, 2, 3, 5. 145-ci sual. Deməli, qametində hansıları göyərçinin cinsiyyətinin dişi olduğunu müəyyənləşdirmək olmaz. Dişidirsə XY-dir. Söhbət dişidən gedir. Deyir, qametində X cinsiyyət xromosomunun olmasına görə. Bəli, çünki erkəklərdə də XX-dir, hər ikisində X var. Buna görə bundan müəyyənləşdirə bilmərik. Somatik hüceyrəsinin bir növəsindəki X xromosomunun sayına görə. Bununla müəyyənləşdirə bilərik. Çünki əgər 2X varsa, bu erkəkdir, 1X varsa dişidir. Somatik hüceyrəsinin bir növəsindəki homoloji xromosom cütlərinin sayına görə.
homoloji cüt yaradır, amma bu homoloji cüt yaratmır. Bununla da seçə bilərik. Amma qametin autosom xromosomlarının sayına görə seçə bilmərik. Çünki həm dişidə, həm erkəklərdə autosom xromosom sayı bərabərdir. 146-cı sualda. Şəkildə ağ planarinin çoxalması verilib. Çoxalmanın bu forması üçün verilən fikirlərdən doğru olanı müəyyən edin. Bu fragmentasiya ilə çoxalmadır. Cavab 1 aiddir. Hüceyrələri mitoz yolla bölünür. Doğrudur. Hüceyrələr arasında gen mübadiləsi gedir. Yanlışdır. Gen mübadiləsi meyoz prosesi zamanı gedir. Sürətli çoxalma üsuludur. Bəli. Əmələ gələn fərdlər ana orqanizmdən fərqli olur. Xeyr. Cavabımız 1, 2, 4. 147-ci sualda. Aşağıdakı sxemə əsasən doğru fikirləri müəyyən edin. Deməli, yumurta hüceyrə ilə spermatozoidun maylanmasına zigot əmələ gəlib. Zigot bölünüb iki yerə və əkizlərə, eyni yumurta əkizlərinə ayrılıb. Bir zigotun birləşməsindən eyni yumurta əkizi əmələ gəlib. İndi baxaq, görək bizə nə deyir. Deməli deyir, əkizlər bir spermatozoidin və bir yumurta hüceyrənin maylanmalı nəticəsində əmələ gəlib. Doğrudur. Əkizlər iki müxtəlif zigotdan yaranıb. İki müxtəlif zigotdan yaranıb. Burada bir zigot var idi. Bir şəkilə baxın. Bir zigotu yarandı və bu zigotun bölünməsindən blastomerlərin iki blastomer əmələ gələndə artıq ayrı-ayrı əkizlərə başlanğıc verir. Amma eyni yumurta ikisidir. İki blastomer əmələ gəlir, iki zigot deyil. Əkizlərin cinsiyyəti mütləq eyni olsa da qan qrupları fərqli ola bilər. Bu yanlışdır. Çünki eyni yumurta əkizlərinin qan qrupları da eynidir, cinsiyyəti də eynidir. Sonra əkizlərin genotipləri eyni olacaq. Doğrudur. Əkizlərin çəkiləri müxtəlif ola bilər. Bəli, bu onların qidalanma şəraitindən, müxtəlif şəraitdə mühit amillərinin təsiri ilə ola bilər ki, çəkisi fərqli olsun. Cavabımız 1, 4 və 5. 148-ci sualda. Söyüdün yaşıl çiçəklərində hansı proseslər gedə bilməz? Yaşıl çiçəklər deyirsə, bu dişi bitkidən söhbət gedir. Mitoz baş verə bilər. Rüşem hissəsinin formalaşması baş verə bilər. Bizə olmazları soruşur. Deməli, olmazlar. Bunu çıxaq. Səhv götürməyək. Bu mitoz baş verir, rüşem hissəsi baş verir, meyoz baş verir. Amma tozluqların və erkək sapının formalaşması bu baş vermir, erkəklərdə olur. Toxumun əmələ gəlməsi dişi bitki üzərindədir. Tozcuq dənəsinin formalaşması erkək bitkidə baş verir. Cavabımız 4 və 6. 149-cu sualda. Arpa bitkisinin yarpaq hüceyrəsinin diploid xromosom sayı 12-dir. Deməli, bunun 2 eni 12-dir. Bu bitkinin çiçəyində iki qat mayalanmada bilavasitə iştirak edən erkək hüceyrələrin xromosom sayının cəmi verilənlərdən hansının xromosom sayına bərabərdir? Arpa öz-özünə tozlanan bitkidir. Deməli, burada erkək hüceyrələrin xromosom dəsti də yenə 2 sperm iştirak elədiyinə görə 14 eləyəcək. 14. Mərkəzi hüceyrənin xromosom sayına bərabərdir. Bu doğrudur. İki qat mayalanma nəticəsində əmələ gəlmiş hüceyrələrin xromosom saylarının cəminə xeyr 14-dür bu. Mayalanmamış yumurta hüceyrənin xromosom yığımına xeyr bu 7-dir. Rüşeym hüceyrəsinin xromosom sayına bəli 14. Çünki rüşeym hüceyrəsi yumurta hüceyrənin və spermin mayalanmasından əmələ gəlir. Onların da xromosom sayı 14 eləyir. Cavabımız 1-4. 150-ci sualda. Deməli, çovdar bitkisinin yarpaq hüceyrəsinin diploid xromosom sayı verilib. 2n bərabərdir 14. Bu bitkinin çiçəyində mayalanmada bilavasitə iştirak edən erkək və dişi hüceyrələrin xromosom saylarının cəmi soruşur. Dişi hüceyrələrin xromosom sayının cəmi olacaq. Mərkəzi hüceyrə 14, üzərinə yumurta hüceyrəni gələcək 21.
Erkək hüceyrələr isə 2 spermdən 14. İndi bizdən bunların cəmini istəyir. 21-in üzərinə 14-ü gəldikdə cavab 35 eləyir. Və bizdən soruşur ki, rüşeym kisəsində xromosom sayı bərabərdir. Rüşeym kisəsində olan mayalanmada bilavasitə iştirak etməyən hüceyrələrin xromosom sayılarının cəminə. Bəli, 5 hüceyrə iştirak eləmir. Onların da xromosom sayı 7-yə vursaq 35 eləyir. Deməli, bu doğrudur. 35-ə bərabərdir. İkinci, mayalama nəticəsində əmələ gəlmiş hüceyrələrin xromosom sayılarının cəminə. Bəli, mayalanmamış yumurta hüceyrənin xromosom sayına, mayalanmamış yumurta hüceyrənin xromosom sayı 7-dir, uyğun gəlmir. Rüşeym hüceyrəsinin xromosom sayı 14-dür, bu da uyğun gəlmir. Cavab 1-2. 151-ci sualda somatik hüceyrələrində Y xromosom olan orqanizmləri göstərin. Yəni, biz burada xoruzda XX-dir. Dişi kərtənkələdə XY-dir. Erkək tısbağada X-dir. Dişi drozofildə XX-dir. Dişi göyərçində XY-dir. Dişi timsahda XY-dir. Bizdə XY olanlar 2, 5 və 6-dır. Cavabımız bunlardır. 2, 5, 6. 152-ci sualda insanda embrional inkişaf dövründə formalaşır. Zigot formalaşır, sonra blastula formalaşır, sonra göz formalaşır. Amma dişlərin çıxması, ikincili cinsi əlamətlər, qametlər həmin zaman yaranır. Bunlar aid deyil. 1, 3, 5. 153-cü sualda heksaploid hansıların xromosom yığımı triploid olar? 3 en, yəni heksaploid bitkinin toxum qabığının hüceyrəsi. Yox, bu elə 6 en olacaq. Heksaploid bitkinin erkək qameti. Bəli, bu 3 en olacaq. Bu doğru fikirdir. Öz-özünə tozlanan diploid şəkli bitkinin endospermi. Bəli, 3 en olur. Triploid. Sonra tetraploid bitkinin dişi qameti 2 en olacaq. Aid deyil. Öz-özünə tozlanan tetraploid şəkli bitkinin endospermi. Xeyr, 6 en olacaq. Diploid bitkinin zigotu olacaq 2 en. Bu da aid deyil. Cavabımız 2 və 3'dür. 154-cü sualda deməli, bizə qrafik verib. Qrafikdə 2 evli çiçəkli bitkidə cinsi çoxalma zamanı spermlər rüşeym kisəsinə daxil olduqdan sonra kisədə hüceyrələrin sayının dəyişməsidir. 2 evli çiçəkli bitkidə cinsi çoxalma zamanı spermlər rüşeym kisəsinə daxil olub. Deməli, 9 dənə hüceyrə var, sonra 8, sonra 7. İndi bizdən soruşur ki, T0, T1 zaman intervalı üçün doğru olan müddaları müəyyən edin. T0, T1 aralığında 9 hüceyrə var. O zaman burada rüşeym kisəsində spermlər daxil olub, amma mayalanma baş verməyib. İndi deyir ki, bizə rüşeym kisəsində haploid xromosom dəstinə malik 8 hüceyrə var. Haploid xromosom dəstinə malik. Deməli, 9 hüceyrədən 7 hüceyrə dişi bitkidədir, 2 sperm. 9 hüceyrə var. Bəli, onun 8-i haploiddir. Doğrudur, bir hüceyrə isə mərkəzi diploiddir. Bu doğru ifadədir. İkinci, rüşeym kisəsində diploid xromosom dəstinə malik 2 hüceyrə var. Xeyr, yanlışdır. Hələ mayalanma baş verməyib çünki. 3-də rüşeym kisəsində 7 hüceyrə yalnız ana fərdin irsi əlamətlərini daşıyır. Bəli, bu doğru ifadədir. 4. Rüşeym kisəsində bir hüceyrə yalnız ata bitkinin irsi əlamətlərini daşıyır. Bu da yanlış ifadədir. Cavabımız 1, 3. 155-ci sual. Birinci embrionun bel tərəfində yerləşən ektoderma qatını çıxarsaq, sinir sistemi inkişaf edəcək. Doğrunu istəyir bizdən. Əgər ektoderma qatını çıxarsaq, bu zaman doğrunun altından biz doğrunu seçəcəyik burada, bu sualda. Yanlışın altından yanlışı. Bel tərəfindən ektoderma qatını çıxarsaq, sinir sistemi inkişaf edəcək. Bu yanlışdır. İkinci, bir embrionun bel tərəfində yerləşən mezoderma hüceyrələrini digər embrionun qarın tərəfində yerləşən mezoderma hüceyrələrini yerinə yerləşdirsək, 2 sinir borusu əmələ gələcək. Bu doğru ifadədir. Embrionun xordanın üzərində yerləşən mezoderma hüceyrələrini çıxarsaq, sinir borusu inkişaf etməyəcək. Bu
doğru ifadədir. Biz yanlışın altından yanlış axtarmalıyıq. 4. Qarın tərəfdə yerləşən ektodermanın altındakı sinir hüceyrələrindən sinir sistemi inkişaf edir. Qarın tərəfdə sinir hüceyrələri inkişaf etmir. Bu yanlışdır. İndi biz doğruya doğru 2, yanlışa yanlış 4. Cavabımız 2 və 4-dür. 156-cı sual. 8 blastomerli rüşeymdir və 64 blastomerli rüşeym əmələ gəlir. Gəlin, belə götürək. Bir hüceyrə bölünür 2-yə, ikisi bölünür uzunluğuna 4, sonra 8, sonra 16, 32, 64. İndi bizdən 8 hüceyrənin, baxın, buradan bura qədər olanı istəyir. Və deyir ki, bu proses üçün hansı mülahizələr doğrudur? 64 hüceyrə bölünməyə məruz qalmışdır. Bu yanlış ifadədir. Çünki 32 hüceyrə bölünməyə məruz qalıb. Bir uzununa 2 eninə bölünmə baş vermişdir. Baxın, xeyr, 2 uzununa 1 eninə bölünmə baş verib. 2 də yanlışdır. Üçüncü, 80 blastomer uzunluğuna bölünmə nəticəsində yaranmışdır. Gəlin, indi baxaq. Deməli, buradan təzdən çəkim. Hər dəfə aşağıya düşməyim. Deməli, biri uzunluğuna 2 yerə. 4, 8, 16, 32, 64. Buradan bura qədər istəyir. 8 blastomer uzunluğuna bölünmə nəticəsində yaranıb. Uzunluğuna bölünmə nəticəsində 64-ü yaranıb və 16-sı yaranıb. Bu hissədən bura qədər. Cavab 80. Doğrudur. Sonra 4-cü. 16 hüceyrə eninə bölünməyə məruz qalmışdı. Doğrudur. 16-sı eninə bölünüb. 2 uzununa 1 eninə bölünmə baş verib. Doğrudur. Baxın, 1 uzun, 2, bir dənə də eninə. Sonra 6-da 64 blastomer eninə bölünmə nəticəsində yaranmışdı. Xeyr, 64 uzunluğuna bölünmə nəticəsində. Cavab 3, 4, 5.